Azərbaycanın ən qədim məskən tipləri təbii və süyini mağaralar kimi formalaşıb. Bir vaxtlar əcdadlarımızın yaşayış məskənləri olan bu mağaralar indi tarixi yerlərimizə, turizm ərazilərinə çevrilib. Əbəs yerə bu mövzudan söhbət açmadıq. Sıradakı sujetimiz Qobustanın sirli, sehirli mağaralarından olacaq. Yolumuz Qobustanın Sündü kəndində tarixi minilləri əhatə edən qədim mağaralaradır. Sündü Qobustan rayon mərkəzindən 16 kilometr şimal-qərbdə, başdan başa əkin sahələrindən ibarət münbit yaylalar qoynunda yerləşən və qədim tarixi olan bir kənddir. Ətrafdakı sıldırım yamaclı təpələr, dərin yarğanlar bu kəndin ecazkar təbiətinin yalnız bəzi cizgiləridir. Qarlı havada bir qədər piyada yol qət etdikdən, dərədən, təpədən keçdikdən sonra sirli mağaralara yetişirik. Bələdçilərimiz deyir ki, yay aylarında yerli və xarici turistlər bu yerlərə daha çox üz tutur. Mağaralarda ocaq yandırıb süfrə açaraq o tarixi dövrü canlandırmağa çalışırlar. Bu mağaralardan bizim kətdə 3-4 yeri də var. Ən çox hissəsi bu hissədə yerləşir. Ona görə də bütün turistlər həmişə gəlirlər, baxırlar bu mağaralara, maraqlanırlar. Tarixin biz bilmirik. Deyilənə görə çox qədim vaxtlara gedib düşür. Deyə bilmərəm, müəllimlərimizin deməyinə... Dünya yaranan mağaralarımız var. Möhtəşəm və heyrətamiz qayalar üzərində olan bu mağaralardakı iç-içə oyma otaqlar qədim insanların yaşam tərzini və necə ev qurduqlarını əyani şəkildə nümayiş etdirir. Təəssüf ki, təbiət hadisələri səbəbindən bəzi mağaralarda aşınmalar qeydə alınıb. Buna baxmayaraq, bizim eradan əvvəl yaşamış əcdadlarımızın yadigarı olan mağaralar hələ də öz görkəmini qoruyub saxlamaqdadır. Kənd ərazisində 1, 2 və 3 otaqdan ibarət olmaqla ümumilikdə 14 mağara mövcuddur. Deyilənə görə burada qala olub, bunu tarixçilər gəlib bir qədər araşdırıblar, amma hələ tam araşdırılmayıb. Onların deməyinə görə bunun üzərində qala yerləşib vaxtı ilə və bəzi məlumatlara görə o qaladan bu mağaralara gizli keçid olub. Yəni, lazım olanda əhali həmin o keçidlərdən istifadə edilərək və qalaya lazım olan ərzaqı, məsələn, içməli su ehtiyatlarının daşınmasından istifadə ediblər. Bunlar da hamısı əllə qazılmadı, bu təbiyyətdə olan şeydir bu. Öz-özünə olmur. Bu qazı düzəldirlər hamısını yaşamaq üçün insanlar. Bura bu hissələr gildir. Yuxarıda daşdı, aşağıda daşdı. Azıq orta hissə gildir. Bu gil hissələrdə qazıblar. Nə ilə qazıblar? O vaxt instrument olmur, bir şey olmur. Nə cür qazıblar Allah bilir. Sündüdə az qala hər daş, hər qarış torpaq bir tarixdir. Burada Sasani cümlarının da, Xəzər Hun basqınlarının da, ölkə daxili feodal müharibələrin də izlərini görmək mümkündür. Bu mağaralar eyni zamanda da 1918-ci ildə ermənilərin törətdiyi soyqırma da şahidlik edir. Çünki onlar Sündü Azərbaycanın bir çox bölgələrində, yaşayış məntəqələrində insanları qətlə yetirdiyi kimi Sündü kəndinə də hücum edədilər dinc əhaliyə, silahsız əhaliyə. Deməli, basqın edilərək 198 evi yandırdılar. Eyni zamanda 295 nəfər qətlə yetirildi. Tarixçi hesab edir ki, bu tip mağaralar qorunub saxlanılmaqla yanaşı, həmçinin elmi araşdırmalara, arxeoloji tədqiqatların aparılmasına da ciddi ehtiyac var. Buralar yoxlanılıblar arxeoloji baxımdan və burada maddi mədəniyyət qalıqları daha əvvəlki dövrlərə aid, eramızdan əvvəlki dövrlərə aid deməli, daş alətlərin hissələri aşkar olunublar. Amma qeyd edim ki, bura istər Nərmankənd mağaralar olsun, istər Dirbaba Türbəsinin ətrafındakı mağaralar olsun, istər Sündü mağaralar olsun, onlar arxeoloji baxımdan tam öyrənilməyiblər. Hər hansı bir böyük bir ekspedisiya bunun üzərində işləməyib. Amma müxtəlif vaxtlarda kəşfiyyat xarakterli baxışlar olub, hələ bu 20-ci illərdə, 1920-ci illərdə, 30-cu illərdə hesabatlarda bu haqda məlumatlar var. Mütəxəssis xüsusi vurguluyor ki, mağaralar təbii amillərdən qoruna bilməsə də, insan faktoru səbəbindən dağıdılmamalıdır. Tarixi özündə əks etdirən bu tip mağaraların turizm marşrutlarına salınması da vacib hesab edilir. Gülgəz Mustafayeva, Cavanşir Seyfəddinoğlu, Qobustan.